Milli Məclisin sədri Sahibə Qafarova ölkəmizdə səfərdə olan Qırğızistanın xarici işlər naziri Ruslan Qazaqbayevin başçılıq etdiyi nümayəndə heyəti ilə görüşüb. Spiker qonaqları səmimi salamlayaraq qeyd edib ki, yüksək səviyyəli qarşılıqlı səfərlər zamanı aparılan danışıqlar, ölkələrimiz arasında imzalanmış sənədlər əməkdaşlığımızın dərinləşməsində əhəmiyyətli rol oynayır. Söhbət zamanı Sahibə Qafarova bildirib ki, iki tərəfli münasibətlərimiz parlamentlər səviyyəsində də yüksələn xətlə inkişaf etməkdədir. O, hər iki ölkənin qanunverici Ali orqanlarında dostluq qruplarının fəaliyyət göstərməsini təqdir edib. Qeyd edilib ki, beynəlxalq təşkilatlar çərçivəsində deputatlarımızın mütəmadi görüşləri ümumi mənafelərə xidmət edir. Sədr həmçinin Türkpa çərçivəsində əməkdaşlığın əhəmiyyətini vurğulayıb. Səmimi qəbul üçün minnətdarlığını bildirən Ruslan Qazaqbayev ölkəmizə səfərindən və burada keçirdiyi görüşlərdən məmnun qaldığını söyləyib. O, pandemiya ilə əlaqədar Azərbaycanın ölkəsinə etdiyi humanitar yardıma görə minnətdar olduqlarını deyib. Ruslan Qazaqbayev parlamentlər səviyyəsində ölkələrin münasibətlərinin dərinləşməsinin həyatın digər sahələrində də öz müsbət təsirini göstərəcəyinə əmin olduğunu söyləyib. Görüşdə Milli məclisin komitə sədri, Qırğızistanla parlamentlər arası əlaqələr üzrə işçi qrupunun rəhbəri Musa Quliyev, komitə sədri Səmət Seyidov, Milli Məclis aparatının rəhbəri Səfə Mirzəyev, ölkəmizin Qırğızistandakı səfiri Hidayət Orucu və digər rəsmi şəxslər iştirak ediblər.